Hörmətli tamaşaçılar, biz daha bir gözəl xəbəri sizin nəzərinizə çatdırmaq istəyirik. Azərbaycanın mərd, igid oğulları fəxarət hissi ilə həmişə biz onlara təşəkkürümüzü bildirmişik, uğurlar arzu etmişik. İdmançılarımız bir daha başımızı uca etdilər, bayrağımızı dalğalandırdılar. Belə ki, qardaş Türkiyənin İstanbul şəhərində keçirilən dünya çempionatında eşitmə və danışma məhdudiyyətli güləşçilərimizin uğurlu çıxışı olub. Belə ki, yığmamız 2 bürünc və 1 gümüş medalla ölkəmizə qayıdıblar. Bununla da onlar 2022-ci ildə Braziliyada keçiriləcək olimpiya oyunlarına vəsiqə qazanıblar və idmançıların elə görüntülərdən də görürük. Havalimanında əməkdaşımız Əkbər Allahverdi qarşılayıb onlara müsahibə alıb. Baxaq. Qardaş ölkə Türkiyənin İstanbul şəhərində Yunan-Roma güləşi üzrə eşitmə və danışma məhdudiyyətli idmançıların dünya çempionatı keçirilib. İştirakçılar mundialda ölkəmizi uğurla təmsil ediblər. Mən Hüseyin Abuşov, mən 6 aydır üzərində işləyirdim. İlk olaraq o mənə yarışlarda hazırlıqda kömək edirdi. Elə alındı ki, sonra mən onu hazırladım bu yarışa və gənclər arasında dünya çempionatında ikinci yerə layiq görüldü. Böyüklər arasında dünya çempionatında üçüncü yerə layiq görüldü. Belə uşaqların, belə insanların zaten bizim bayrağımız götürüb ölkəmizi təmsil etməsi mənim üçün və bizim üçün qələbədir və onlar medal qazananda daha artıq sevincdi bizim üçün. Gənclər arasında Həmzə Evilkin, İran və Qazaxıstan güləşçilərini qalib gələrək birinci medal qazanmışdı və o idmançımız 67 kiloqramda Abuşov, Xan Hüseyin, İran, Qazaxıstan, Qırğızstan, Türkiyə idmançılarını qalib gələrək gənclər arasında Rusiya güləşçisinə xal hesabıyla uduzaraq gümüş medala nail olmuşdu. Və ondan 2 il sonra Abuşov Xan Hüseyin kişilər arasına yarışa qatılmışdı. Kişilər arasında yarış o deməkdir ki, yəni bir ildən sonra bu idmançılar Braziliyada keçirilən olimpiya oyunlarında iştirak edəcəklər. Yarışdan qələbə ilə qayıdan idmançılarımızın yaxınları da sevinc hisslərini bizimlə bölüşdü. Uşağımın məşqlərində müəllimlərin çox rolu olub, sağ olsunlar. Birinci müəllimi də olub, Rəsul müəllim də olub, İntiqam müəllim də olub. Başqa müəllimlər də var ki, hansı ki onun üstündə əməkləri olmuşdu. Fəxr edirəm, şükürlər olsun. Kimsə onun üstündə əməyi olubsa, davamiyyatlı olsun, yarışlarda nailiyyətləri daha da uğurlu olsun. Çox həyəcan keçirdi ki, bəs uşaq yarışı yeritmək, indi onu həyəcan keçirməyə deyə bilmirik. Yəni, özümüz görmüşük həyəcanı, çox həyəcanlar keçirdi. Bayrağımızı yüksəklərə qaldırdı, biz bundan da yüksəklərə qaldırsın. O gün olsun, dünya olimpiya çempionları olsunlar, inşallah. Biz də öz növbəmizdə ölkəmizin igid oğulları ilə fəxr edir və onlara gələcək yarışlarında müvəffəqiyyətlər arzulayırıq. Əkbər Allahverdi, Mir Rəsul Cəfərov, ATV Səhər.